Salam, hər vaxtınız xeyir. Dəhşətli bir şey hazırlamışıq. Şakir, ölürəm gülməkdən. İlham Əliyev bu gecə yata bilməyəcək, bunu dəqiq deyirəm sizə. Yəni, doğrudan da ayaqları göydə yatacaq, velosiped sürən kimi. O, şey, Qubada nə açmışdılar? Sən də, Şakir. İstirahət mərkəzi. Velo idi, nə idi? Ha, İsmaillıda. İsmavelo'da velosiped zavodu açmıştı. Velo zavodu açmıştı. Yadınızdadır. Ayda, indi onun kimi göydə qalacaq ayaqları. Mehriban Əliyeva 100% qaçacaq. Bir də Putindən medal almağa. Səsimiz necə gəlir? Xahiş edirəm səsimizi göstərin. Səsimizi göstərin, sürprizimiz var dostlar, sürpriz var. Sürpriz, yenə sürpriz. İnanırsınız, bəlkə Heydər Əliyev qəbrində bir iki dəfə fırlanacaq bunu görəndə. İndiyə qədər onlara belə hədiyə verən olmaz. Bu sürpriz İlham Əliyevə, Mehriban Əliyevaya yeni il hədiyəsidir, hə Şakir? Onları indiyə qədər... Göstərək xalqımıza sürprizimizi. Deyirlər Orduxan neyiniyir, Orduxan nə iş görür. Şakir ilə birləşiblər, orada ikisi nə iş görürlər. Biz çox iş görürük. Sizdən artıq dərəcədə xahiş edirəm, canlı yayımımızı paylaşın. Kameranı indi biz çevirəcəyik. Dəhşətli bir şey görəcəksiniz qarşısında, kamera qarşısında. Çeviririk, hə Şakir? Arxadan çək, bir an. Yox, biraz... Düşməyəcək çünki. Düşməyəcək? Ayda. İnanırsınız nə qədər excitement var bizdə, yəni həyəcan var. Çevirirəm Şakir. Canlı yayımımızı paylaşmağı unutmayın, xahiş edirəm. Bir 20 dəqiqə qalacaq canlı yayımda. Biz... Bu sürprizi İlham və Mehriban Əliyev üçün Heydər Əliyev də o dünyadan bunu seyr eləyə bilər. Bəlkə birbaşa çevirmək, biraz gözləyək. Yox, cəmaat baxıraq, cəmaat gözləyir. Bizim xalqımız həyəcan içində gözləyir ki, biz nə sürprizi hazırlamışıq. Fikirlərin yaxından görək nə ola bilər. Görün indi biz bu əzazil Mehriban Əliyeva və diktator o keçəlbaş, uzurpator, diktator Xudayar Zəhrimarova qarşı bu... Xaladennikdə donmuş Heydər Əliyev deyilən o KGB agentinə qarşı mübarizəni biz necə aparmaq fikrindəyik? Hə? Canlı yayımlarımızı paylaşmağı unutmayın. İndi biz sizə yandan, bəlkə yandan çəkim Şakir, belə böyür alasına belə İlham Əliyevin burnunun o əyri yeri, burnunun o əyri yeri görürsün. Həbib Müntəzir də deyir ki, canlı yayıma çıxıb deyir ki, İlham Əliyevin burnu ilə məzələnirlər. Allah burun verib, ay həbib. Biz neyiniyə? Burnu ilə məzələnirik. Dəna qayraq. Mən saçım ilə bəs bunun mətbuat şurasının rəisi Əli Həsənov mənim saçım ilə oynayırdı. Biz də neyiniyə? Orhanın saçı ilə, mənim danışığı ilə, Azərbaycan xalqının iradəsi ilə, mənəviyyatı ilə oynayan prezidentə ancaq bu var. İndi İlham Əliyev biz deyirik deyə bildi. Bir adam ki, çıxıb xalqının 20-30-40%-ini təhqir edir. Bu necə olmalıdır? Ona görə də biz bunu yandan çəkəcəyik, Şakir. Mən deyirəm, yandan çəkək. Səsim necə gəlir? Xahiş edirəm, səsimi bir də yazın. Canlı yayımımızı paylaşmağı unutmayın. Biz bu saati burada elə şey eləyəcəyik ki, düzdür, hələ ki bu sürprizi çölə çıxartmırıq, bir bağlı yerdə açacaq. Amma indi sizə, Şakir, cəmaatı çox gözlətməyək. Hələ ki bununla kifayətlənək. Neçiyədir, Şakir? 5-10-a. 5-10-a da yoxsa 8-4-ədir. 10-5-ə. 10-5-ə, ala. Gəldi. Şakir, ged ondur qabağında. Görsünlər nə boydadır bu. İlham Əliyev. Da-da-da-dam. Fikir verin. The family of dictators in Azərbaycan. Dəttavvay, bu nədir, hə? Doktor, görün nə qədər yekəl böyükdür ki, yerləşmir bura. Yerləşmir, bütün divara yerləşmir. Heydər Əliyev, Mehriban Əliyeva. Bax, Putindən aldığı medallar. Bunu Sarkozidən alıb. Bizim vitse prezidentimiz Mehriban Əliyeva. Xudayar da öz üçün buna baxın, mor diya. Ayda! Dostlar, bax belədir vəziyyət. Fikir verin, mən sizə indi, yəni görün, mən harasındayım da bunu. Düz 5 metr belədir, 10 metrdə belə. Uzunluğu 10 metrdir, eni də 5 metrdir. Fikir verin, pullarımızı biz xəşləyirik, gör harada Şakir. Pullarımızı gör hara xəşləyirik, da mübarizə aparırıq. Bu xoxanları demək bunu biz... Yeni il sürprizi eləyəcək. Biraz aralıdan duraq, yaxşı görünsün.
Demek İlham Əliyev yenil gecesi, yenil gecesi. Azərbaycan xalqın nağıllar dəryasına qərq edəndə, nağıllar dünyasına qərq edəndə onun da saat 12-də Azərbaycan xalqına nağıl olacaq. Biz də onu Den Haag şəhərinin düz mərkəzində Den Haag-da hədiyyə verəcəyik. Hollandiya parlamentinin qabağında ən böyük binadan bu 5-in 10 metrlik fikir verini 5-in 10 metrlik bu plakatı asacağıq Hollandiyanın krallar ailəsinin qabağına. Deyəcəyik ki, Azərbaycanda, hara baxsan bunun şəkli, buna bax, güzgüdən də görünür. Canımızdan, boğazımızdan əl çəkmirlər də. Ay İlham Əliyev, Mehriban Əliyeva, sizin durmadan ətrafınızda olan xainlər, satqınlar bu Azərbaycan xalqını təhqir edir. Onun adı nə idi? Cümşüd Nuriyev götürüb bizim İlham Əliyev kimi debil, imbesil, uzurpator çıxıb Azərbaycan xalqının 30%-in sülənən adlandıranda, təhqir edəndə, hakimiyyəti ələ keçirmiş deyəndə biz müstəqilliyimiz üçün canından keçən oğullarımızı, qızlarımızı tribunadan həmin o cümşütlərin qarşısında təhqir edəndə həmin cümşütlər də ayaq açacaq Azərbaycan xalqının üstünə. Çünki necə olur? Bu Hacı Bala şizofrenik, Hacı Bobik, o debil, bunun baş biləni Azərbaycan xalqının qarşısında çıxdı, Mehman Hüseynovun videosunda dedi ki, Azərbaycanda bir kişi var, o da bu debildir. Arvadı Putinin qarşısına göndərib medal sinəsinə taxdıran kişi. Kişiliyinə bax bunun. Belə kişiliklərdən danışırlar. Bu indi debil çıxır televiziyada, deyir ki, Azərbaycan xalqını təhqir edir. Belə cümşütlər də çıxıb deyəcək ki, Qarabağda vuruşan qadınlar əxlaqsızdır. Onu deyən şərəfsiz, namussuz, qeyrətsiz və biri vardı, öldü getdi, dərman içdi, öldü, atxod, Məstan Şahverdiyevdir, nə idi, Məstan Aslan Məstanov. O deyirdi ki, Azərbaycanlılar Rusiyada yaşayanları atxoddur, bəs belə olacaq da. Çünki bunlar durmadan bu xalqı əzirlər və sinavdan keçirirlər. Çək eləyirlər ki, görək bu xalqın qeyrəti qalxacaq mı, qalxsın Qarabağda şəhid olmuş qadınlarımızı əxlaqsız deyəni ayaqları altına alsın. Əfsuslar olsun ki, gözləmirəm bunu mən. Mən bunu gözləmirəm, Şakir. Sən nə deyirsən? Mən də gözləmirəm Orxan, çünki... Plakata baxıb, plakata. Çünki onu yenə deyim, Cəmşid kimiləri, Hacı Bala kimiləri, ya da nəm Səməd kimiləri, Seyidov kimi, İlham Əliyevdən güc alır. Güc aldığına görə, əgər dediyin kimi, İlham Əliyev Azərbaycan xalqını əzirsə, tapdalayırsa, əlbəttə ki, cümşüdlə çıxıb onu deyəcək ki, Qarabağ batalyonda döyüşən qadınlar, nə bilim, əxlaqsızdır, ya çöldə qalmışdılar, kişi kimi söyüşlər, söyürdülər. Bilirsən necədir, Orxan, burada bir dənə, bir nüansı onda deyim ki, mən, cəmşiddə olmayan şücayət, vətən sevgisi o qadınlarda olduğu üçün və o qadınların etdiyini cəmşid edə bilmədiyi üçün bugün o Azərbaycan xanımlarını, Azərbaycanın adına layiq olan xanımları Orxan bu dəqiqə o ləkəsdirir. Çünki onun qanında erməni var. Bax Şakir, indi mən sənə bir şey deyim da. Bu cəngavər oğullarımız var, Azərbaycanda. Mənim profilimin altına girir, mənə bütün söyüşü söylürlər. Bax, o nakişilər, o mənə söyüş söylürlər, ha. Anasını, bacısını özü qədri bilməyənlər. Biz ana-bacı söyüşü eləmirik, çünki bunu haqqımız yoxdur. Hər kəs özünə cavab verir. Mən demişəm, hər kəs özündən başlamalıdır. Heç kimin qadınına, qızına, arvadına, anasına söyüş söyməyə, atasına da heç belə ixtiyarı yoxdur. Nə olur olsun, hər kəs özünə cavab verir. Və bugün bu Azərbaycanda bizim o qazilərimizi, bizim o Qarabağda şəhid olmuş qadınlarımızı aşağılayan, analarımızı, nə bilim, bacılarımızı aşağılayan adamın başına başqa bir ölkədə it oyunu açardılar. Çünki onun arxasında bax bu durur. Bax bu İlham Əliyev, xain. Xaindir o, satqındır o. Çünki o başlayıb Azərbaycan xalqını ünsur adlandırmağa, antimilli ünsur adlandırmağa, nə bilim, sülənən adlandırmağa, işxalçı, Sovet İttifaqından hakimiyyəti İşxalçı adlandırmağa, erməni ilə dədəsi separat danışıqlara getdi, Levan Terpatrasyanla hakimiyyəti ələ keçirdi, Primakovla, Qarbaçovun özü ilə yalandan artistliyə eləyirdilər ki, Qarbaçov bunu it kimi qovdu,
şey Kremlin'den. Ve bu dedi ki ne istiyorsunuz vereceğim bana kömek edin gelsin hakimiyete. Geldi de hakimiyete. Bak indi sonra da oğlu keçirdi eline. İndi de Mehriban keçirip son 3-4 ayda dedim 2 defa medal alıp. O sinesindeki bu haç da aşağı Fransa'da. Bak bunu Sarkozy'den alıp. Mehriban Əliyeva. Bu sinene bu medalı takan Sarkozy ne için takıp? Bak bunu cemaate açıkla göreyim ne için takıp? Özlerce deyirler ki Orkan Fransa Xocalı soyqırımını dəstəkləmir, tanımır. Ermənilər soyqırımını tanıyır. Ermənilərin arxasındadır. Bir de Orkan bu Qarabağ Cəmşid Nuriyev çok geçen bir mövzuya toxundu. Cümşid. Cümşid Nuriyev. Cümşid, Cəmşid, Cümşid elə onun adını bilməsək yaxşıdır. Onu deyim ki, İtti belə adın çəkmək olmaz. İtlərə mənim dəhşət hörmətim var. İtləri sevirəm. Ortanın dediği gibi, içtimai qınaq mütləq olmalıdır. Neye göre? Böyle bir şey danış. Yani misal çekip, eğer her birimizde olup da zamanlıqda olmuşsanız, benim öz yaşıma yani karşıma çıxdığın deyir. Məhlədən bir qısansıda bir oğlanla keçəndə qayıdıb deyirdik ki, keçmə bizim məhlədən olma. Mənim burada neyim var? Ha. Bir mentalitet var da bizə. Mənim ailəm buradadır. Ya. Əxlaqsız davranışları olsun, isə normal bir insan olsun, gəlib o yoldan keçsə. İndi Azərbaycan xalqı, biz belə olmuşuq, biz milli mənəvi dəyərlərə öz düşüncəmizdə yəni dəyər verən olmuşuq. İndi bəs nə oldu? Cümşid bari susmayın, da bari sosial şəbəkədə susmayın, durub linç eləyə bilməyəcəksə, onun başına bir oyun aça bilməyəcəksə, sosial şəbəkələrdə bari susmayaq. Demir ya Ordu xanım da, mən sizə demirəm ki, qalxın gedin o cümşidə, asın, kəsin, öl, amma ictimai qınaq... Bunu dövlət tərəfindən bu cəzalandırılmalıdır. İctimai qınaq olmaq ki, sən... Şəhidi təhqirdir. Sən bu dəqiqə Azərbaycanda gəzirsənsə, cümşid, oturmuşsan da, politologsansa, sən Azərbaycan millət vəkili olmuşsan da, o Azərbaycan, Qarabağda döyüşək xanımların hesabına, xanımların hesabına sən bu dəqiqə oturmuşsan Azərbaycanda, rahat gəzirsən. Sən nə haqqın var durub Azərbaycan xanımına, xanım kişi fərqi ayrımcılığı eləmir, amma ümumiyyə sən kimsə ki Azərbaycan xanımına qalxıb bir söz deyəsən. Deyəsən ki, yox, Qarabağda vuruşmuş şeyə, qaziyə, deyəsən ki, bunlar əxlaqsızdırlar hamısı. Bax, belə vəziyyət yaranıb, belə İlham Əliyev, Heydər Əliyev, Mehriban Əliyeva sülaləsi Azərbaycanı bugünə qoyub. Ha, the family of dictators. Bu yaxınlarda Hollandiyanın birinci dəfə çıxardacağıq yeni il sürprizi edəcəyik. 5 metrin 10'a. Doğrudan da ağırdı. 35 kilo çəkisi var. Leşdi, it leşi kimidir bunlar kimi. Ha, leşdilər. Ha, indi İlham Əliyev onu görəndə gecə yata bilməyəcək. Ayaqları göydə qalacaq. İsma velos axtaracaq. İsmaili da bir velozavod açmışdı. Ayaqları da yoxdur. Ayaqları da yoxdur. Ayaqları göydə qalacaq, velosiped deyəcək. Mehriban Əliyeva bu gecə uçacaq yenə Putindən medal almağa. Özünə təskinlik tapmaq üçün qorxmaq. Heydər Əliyev də qəbrində bir 4 dəfə fırlanacaq. Ventilyator kimi fırlanacaq. Qəbri hardadır bilmirik ya. Amma xaladelnikdə hələ də dondurulubsa, yəqin buzu açılacaq. Deyirlər ki, mumyalayıblar. Qradusu qalxacaq, onu deyirlər. Mumyalıqda doğrudan yani, elə bir xəbər var ki, mumyalıyıblar ki. Okey dostlar, canlı yayımımızı paylaşmağı unutmayın. Canlı yayımımızı paylaşın. Bugün sizi yeni sürprizimiz, yeni il sürprizi İlham Əliyev Azərbaycan xalqına 31 dekabrda çıxıb yeni il nağılları danışmağa başlayanda biz də bunu Den Haag şəhərində ən böyük binanın üstündən asacağıq və yerlədəcəyik, bütün işıq da vuracağıq, projektor da vuracağıq ki, bütün Den Haag görsün ki, Azərbaycanda vəziyyət necədir və biz bu diktatura ailəsinə qarşı nə edirik və bütün dünya bunları tanımalıdır. Ta bundan böyük plakatı kim düzəltdirə biləcəksə, qarşısında baş əyirəm. İki qat baş əyirəm, bundan böyük plakatı bu dünyada, bax belə bir plakatı, buna bənzər bir plakatı kim düzəltdirəcəksə, öz cibinin pulu ilə, ha, başqasından maliyyələşənin lənət olsun, şərəfinə lənət olsun, namussuzdur, qeyrətsizdir, öz cibinin, öz halal qazandığının pulu ilə, bəli, öz halal qazandığımız pulla, biz bunu aşmışıq, qaldırmışıq. Eşidirsinizmi? Bax belə, pulun da özümüz vermişik, özümüz də asacaq, özümüz də çəkəcəyik videoya, heç bir mediyaya da ehtiyac yoxdur. Bax belədir vəziyyət. Əziyyətin də özümüz çəkəcəyik. Kim paylaşsın, Allah canın sağ eləsin. Paylaşın ki, xalqımız görsün. Dediyimiz kimi, orta ən yaxşı günümüzdə də, xoş günümüzdə də, pis günümüzdə də bu Əliyev hakimiyyətindən, boynundan, xırtdəyindən bir geçən sözüm var. Əl çəkməyəcəyik. Biz təslim olmayacağıq. Bizə dəstək olan dostlarımıza, hər tərəfli dəstək olan bizim mübarizəmizə,
mən bu mübarizədən cib doldurmuram, nə də ki, heç nə etmirəm. Bizim mübarizəmizə dəstək olan şəxslər təmanna güdmədən, mənafə güdmədən qarşınızda baş əyirik. Var olun ki, bizim mübarizəmizi dəstəkləyirsiniz öz yolunuzla, bacardığınız kimi. Yoxsa arxamızca danışmaq istəyirsiniz, gündə 100 dəfə danışın. Bacardığınızı qoyun ortalığa. Bundan böyük plakatı dünyanın hər hansı bir yerində asan adam qarşısında baş əyəcəyik. Bax belə, bu The Family of Dictators in Azerbaycan, İlham Əliyev, Mehriban Əliyev, Heydər Əliyev, 5 metrin 10 metrə. Şakir, yaşasın Azərbaycan, rədd olsun diktatorlar, rədd olsun diktatura. Rədd olsun diktatura orada. Ha? Rədd olsun diktatura. Rədd olsun diktatura. Öpürük hər bir Azərbaycanlını, möhkəm olun. Bu xoxanlardan canımızı qurtarmaq üçün kim hardan bacarırsa oradan vurmalıdır. Kim hardan bacarırsa oradan vurmalıdır. Yaşasın Azərbaycan. Yaşasın Azərbaycan xalqı. Öpürəm, bağrıma basıram. Şakir. Var olun. Freedom. Freedom. Rədd olsun İlham Əliyev, rədd olsun Mehriban Əliyeva. Lənət olsun Heydər Əliyevə ki bu rejimi qurub bizi yüçar edib bu bəlaya. Biz bunları devirəcəyik və dünyada tanıdacağıq ki, bunlar kimdir? Eşitdin də, Maltada Dafnə, jurnalist Dafnənin öldürülməsində bunlar. Yol gəlir çıxır bunlara. Eşitdiniz? Harda bir skandal varsa, harda bir ölüm varsa, harda bir zakazçik varsa, nə varsa hamısında bunların əli var. Bu, bildiniz mi? Bax, belədir vəziyyət. Biz İndi burdan sonra Instagram'dan bir 5 dəqiqə canlı yayım edəcəyik. Öpürük sizi, bağrımıza basırıq. Möhkəm olun. Azərbaycan xalqı var olsun. Biraz belə aşağıdan duraq, Şakir. The Family of Dictators görünsün də. Xalqımız görsün ki, The Family of Dictators. 5-in 10-a. 5-in 10-a. Öpürəm, bağrıma basıram. Var olun.